təcəlləsinin 120.2 metr. Digər iş materialları ilə tam sübuta edilir. İki il mayın 27-sində Baş Prokurorluq və Daxili İşlər Nazirliyi Qaradağ rayonunda törədilmiş ağır cinayətlə əlaqədar məlumat yayıb. Məlumata əsasən ayın 26-sında Yunis Mirzəyev küçəsi ev 4 mənzil 14-də yanğın söndürüldüyüdən sonra üzərində zorakılıq əlamətləri ilə 1961-ci il təvəllüdlü Xuraman Həsanovanın meydi aşkar edilib. İstintaq əməliyyat tədbirləri nəticəsində səhərsi gün şübhəli şəxs qismində onun tanışı Orxan Novruzov saxlanılıb. 26 may 2022-ci il tarixli baxış keçirilməsi protokolundan görünüb ki, hadisə Lökbatan qəsəbəsi Yunis Mirzəyev küçəsi ev 4 mənzil 14-də baş verib. Yanğın baş verdiyindən giriş qapısı Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən sındırılıb. Dəhlizdən sol tərəfdə olan qonaq otağının tavanı və divarları yanğının termiki təsirinə məruz qalıb. Yanğın izləri yataq otağına doğru getdikcə daha dərin müşahidə edilib. Yataq otağının döşəməsində termiki təsir nəticəsində dəlik əmələ gəlib. Alov aşağı mərtəbədə olan mənzilə də keçib. Dəhlizdən solda yerləşən otağa daxil olduqda qadın meydi aşkar edilib. Məlum olub ki, ölən qadın 1961-ci il təvəllüdlü Xuraman Həsanovadır. O, 139 saylı orta məktəbdə ibtidai sinif müəlliməsi işləyib. Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Xuraman Həsanovanın kənə altı və sol sayıd nahiyələrində bıçaq bədən səthini əhatə edən termiki yanıq yaraları aşkar edilib. Ölümünə boyun üzlərinin əllə sıxılması nəticəsində baş vermiş mexaniki asfiksiya səbəb olub. Mayın 27-sində şübhəli şəxs qismində 1985-ci il təvəllüdlü Orxan Novruzov saxlanılıb. İstintaqla müəyyən edilib ki, mayın 25-i saat 21 radələrində Orxan Novruzov yeznəsi Şahin Allahverdiyevə kimin evinə getməsini söyləməyərək onu avtomobillə Xuraman Həsanovanın yaşadığı ünvana aparmasını xahiş edib. Yunis Mirzəyev küçəsindəki 4 saylı binanın qarşısında qohumuna onu gözləməsini deyib yuxarı qalxıb. Evə daxil olandan sonra o mətbəx otağından götürdüyü bıçaqla qadına xəsarətlər yetirib. Zərbələrin təsirindən üzü üstə yerə yıxılmış Xuraman Həsanovanın boğazını arxadan sol qol bükümü hissəsinə keçirib və sağ əli ilə sıxmaqla onu boğub. Qadının öldüyünü görəndən sonra üzərində və evində olan ümumilikdə 8100 manat dəyərində 3 ədəd qızıl boyunbağını, 2 cüt qızıl sırğanı, 1 ədəd qızıl bilərziyi, 2 ədəd qızıl üzüyü və s. qiymətli əşyaları talayıb. Bundan sonra törətdiyi cinayətin izini gizlətmək məqsədi ilə otaqdakı geyim paltarlarını yandıraraq evdən qaçıb. Bununla da Orxan Novruzov Xuraman Həsanovanın mülkiyyətində olan mənzilə 19 min manat dəyərində, eləcə də həmin evin döşəmə qatının tamamilə yanması ilə əlaqədar qonşuluqda yaşayan Murad Muradova 8880 manat dəyərində ziyan vurub, qəsdən onların əmlaklarını məhv edib. İş üzrə dindirilmiş Orxan Novruzov bildirib ki, 2009-cu ildə Bəxti Niso Sayfaddinovo ilə ailə həyatı qurub, iki övladları dünyaya gəlib, Lökbatan qəsəbəsində yerləşən marketdə işləyib. Xuraman Həsanova tez-tez həmin mağazaya gələrək alış-veriş edib. Onların tanışlığı həmin vaxtdan yaranıb. Bir müddətdən sonra onun övladı Xuraman müəllimənin sinifində oxumağa başlayıb. 2022-ci ilin yanvar ayında o, arvadının müalicəsi ilə əlaqədar Rusiyaya gedib.
Mayın 25-i səhər saat 4 radələrində Bakıya qayıdıb. Bacısının əri Şahin Allahverdiyev şəxsi istifadəsində olan Daewoo Nexia markalı avtomobillə hava limanına gələrək onları qarşılayıb. Həmin gün axşam o Şahindən xahiş edib ki, onu Xuraman müəllimənin yaşadığı 5 mərtəbəli binanın yanına aparsın. Şahinə kimin yanına və hansı məqsədlə getməsini bildirməyib. Avtomobildən düşəndə qohumuna 20 dəqiqəyə gələcəyini deyib. İkinci bloka girib, üçüncü mərtəbəyə qalxıb. Təxminən 10 dəqiqə sol tərəfdə yerləşən evin qapısını döyüb. Bu zaman bir nəfərin bloka girdiyini hiss edib. Buna görə pilləkənlə yuxarı qalxıb. Tanımadığı şəxs 3-cü mərtəbəyə yaxınlaşdıqda o aşağı düşmək görüntüsü yaratmaqdan ötürü yanından keçib, lakin onun üzünə baxmayıb. Bundan sonra qayıdıb qapını möhkəm döyüb. Siz qeyd olunan yerə hansı istiqamətdən gəlmişdiniz? Siz bu qapıya yaxınlaşdınız. Yaxınlaşsa nə edirsiniz? Qapını döydüm. Biraz arxa durun, zəhmət olmaz. Aha. Qapını bir 5 dəqiqə, 10 dəqiqə döydüm. Açmadı. Sonra aşağıdan bir nəfər gəldi, hiss elədim. Qalxdım, durdum orada. Gördüm, adam bura yaxınlaşır. O bura çıxan kimi mən də yeni gəldim qızdan. Həmin adam yuxarı qalxdıqdan sonra qapıda sıparadım, girdilər. Gəldim, 5-6 dəqiqə döydüm. Döydüm, qapını açdı. Qadın qapını açandan sonra arxasınca dəhlizə, oradan da qonaq otağına daxil olub, sonra su içmək bəhanəsi ilə mətbəxə keçib və məişət təyinatlı bıçağı götürüb qadının yanına qayıdıb. Otaqda iki kreslonun arasındakı jurnal stolunun üzərindən plasmas qapağı olan 100 qramlıq dərman qabını götürüb Xuraman Həsənovanın üzünə doğru atıb. Amma qadın cəld üzünü yana çevirdiyi üçün qab onun çənəsinə, sonra da qapıya dəyərək sınıb. Cibinə qoyduğu bıçağı çıxarıb zərbə vuranda sol qolunu yuxarı qaldırıb qabağa verdiyi üçün kəsici alət onun qoluna batıb. Sonra əlindəki aləti otaqdakı paltarların üstünə atıb. Sonra özüm kreslodə oturdum, mən də keç oturdum. Mən də keçdim oturdum. Sonra dedim, necə sən, nə olur? Qapını niyə gec açdın? Dedi ki, bəs əlimdə iş görürəm, paltar ütüləyəcəm. Qara bir gec açdım. Orada da paltarlar yığılmışdı. Harda yığılmışdı? Hansı tərəfdə? Baxdığım yarısı o tərəfdə. Yarısı bu tərəfdə, yarısı bu tərəfdə. Belə burada belə bir şey vardı. Kutsə yığılmışdı paltar. Aha, sonra? Dedi ki, biz bu partaları tutuyacağım, işim var. Mənsə dedi, gəl otur, sürdürdüm, oturdum. Qapını gec açanda mən artıq əsəb keçirdim ki, niyə qapını? Çünki özü çağırmışdı məni, mən də gəldim, qapı da gec açıldı. Biraz əsəb keçirdim, nə olur, niyə beləsə? Mənə azıq danışdı, heç nədir, gəl otur, burada su içməyə getdim mətbəxdə. Mətbəxdən su içəndə, mətbəxdə balaca yax çağırmışdı. Hələ daxil olub, keçirdəmiş onu göstərin. Mətbəxdən stəkan götürdüm, suyu açdım, su içsəm, içdim. Burada da yax bıçağı var idi, bu tərəfdə. Əlamətlər necə idi bəs, rəngi dəstək? Sarı plasmas dəstək idi, sarı tıl, arda sarı fason bir şey idi. Götürdün, nə elədin sonra? Qoydum cəmimə. Hansı cəmimə qoydun? Özümə. Sonra? Sonra belə baxdım, görmüş kimsə var mı? Burada səssat gəlib gəlmir. Burdan çıxandı da, burada iki otağa belə nəzər itirdim. Belə görəsəm, burada kimsə var, baxdım bu otağa belə, girdim içəni. Kesin. Bu çıx get burdan. Necə vaxtsan məni bezdirirsən, nə eləmsən. Bu, məni durdur, gəldim, yaxınlaşam ki, bəs baş salam ki, nə oldu da? Məni itələdi, məni itələyəndə stolun üstündə burada nə var? Haradan götürdünüz? Burada, burada. Nə idi götürdünüz? Spirt bankasına oxşayan bir dərman kutu bankası, şöyə, belə bir şey. Nə boyda dərmizin üstü? Belə bir şey. Aha, nə elədiniz onu sonra? Bunun üstünə belə attıq. Hansı o harada deyilmişdi həmin vaxt? Burada paltarların yanında elə bir şələnir, paltar şey edirdi. Mən dedim, sən nə danışsan, nə oldu? Bu mənə söhüşlərlə şey elədi ki, üstümə belə, mən bunu attıqdan sonra mənə əl qol belə ata gəldi üstümə. Mən özümü sadəcə qorumaq məqsədiyim bir şey edeyim. Sonra söhüş söyəndə, mənə təhqiqə söhüşdə söyəndə, mən özümdən asıl olmadı, yəni qeyraqlı, bıçaqla belə vurdum. Bıçaqla hansı əl üzrünə vurdunuz? Sağ əl. Hansı formada zərbə indirdiniz?
belə. Aha, sonra əlimdə bu sol qolunu belə tutdu, belə sörmüş kimi elədi. Sörmüş kimi elədi, bıçağın burasından tutdu. Üzünü o yüzden çevirdim. Mən bıçağı elə vurub, elə bıçağı vurub, bıçağı attım elə paltarın üstüne. Özünü belə bir yerini belə tələdim. Bıçağı hara attınız? Bıçağı orada paltarın üstüne. Aha, özünü tələdi, sonra? Bəli. Özünü tələdim, geldi burada. Kaç yıldır ben tehdit gösterdim. Aha. Kapı var ya. Demedi kapıya böyle arkam kıyı geldi. Biraz sen geldi, biraz sen geldi. Bir tane daha fırın attı. Sonra böyle bir üstte yıkıldı. Asla mı da yıkıldı? Böyle bir şey yıkıldı. Aha. Böyle bir şey yıkıldı. Üz üstte arka üstte? Üz üstte. Üz üstte möhkemden de. Əvvəllər judo idman növü ilə məşğul olduğuna görə boğucu fənd işlədərək onu öldürüb. Belə ki, həmin boğucu fəndi işlətdikdə istənilən insanın xırıldamadan nəfəsi kəsilir. Sonra nə edir? Sirkələdi, kura, nə oldu? Kura ayırmadı. Kura ayırmadı, kısımdan qədər sirkələdim ki, bəlkə ayırsın, ayırmadı. Ben korktum. O bana dedi ki, sana vereceğim, polise şikayet edeceğim, sen tutturacağım. Ona göre çok korktum. Yıkıldı, ben boğazından böyle tuttum, elimle sıktım. Üz üstte yoksa arka üstte? Bəli, bəli. Üz siz gösterin yüzü olarak, hansı formada sıktınız? Belimci sıktım boğazından, belimci sıktım. Kendinizden, bir elinizden? Bu elimden tuttum, bu elimden de böyle sıktım. Aha, sonra ne kadar müddet tahammül edildi bu sıkma? 10 saniye, 15 saniye. Siz həmin onu sıxdıqdan sonra artık onun öldüğünü əmin olduğunuzu? Mən düşündüm ki, artık olar. Xuraman Həsənovanı öldürəndən sonra evi yandırmaq qərarına gəlib. Qadının ütüləmək üçün hazırladığı paltarlara alışqanla od vurub. Yandırdığı paltarlar meyitdən təxminən 1 metr yarım aralda olub. Evdən çıxmaq istəyəndə gözü qadının telefonuna sataşıb. Onu da götürüb alovlanmış paltarların içinə atıb ki, yanıb məhv olsun. Uzaq qalacı yer göstərin. Bir saniyə. Alışqanı hara qoydunuz? Elə həmin o zamansın. Telefon burada zariyatqada idi. Bu kreslo belə idi, zariyatqada idi. Telefonu götürdüm. Haratdınız? O zamansın. Sağa nəsə haratmışdınız? Bıçaq dedin o zamansın. Bu başlıq var idi. Başlıq var idi, toxtaydı. Siz artık evden çıxanda yangın başlamışdı, yanırdı yenə paltar? Yanır, az bir şey yanırdı. Yəni ki, az bir şey yanırdı. Evden çıxıb aşağı düşəndə arxadan Xuraman Həsənova ilə üzbəüz mənzildə yaşayan Rus milliyyətindən olan qadının niyə səsküy salırsan söyləməsini eşidib. Blokdan çıxıb yeznəsini maşına oturub. Otağın ışığı keçmişdi, onu necə əsaslandıra bilərsiniz ki? Söndürdünüz evdən çıxan otağın ışığı? Mən otağın ışığı söndürmədim, qapını lokmadım. Bu evin bir xüsusiyyəti var, bu, yəni bunun deyil, qohumlar, bacısı gizak verir. Bu, şotçik burada tez-tez atır. Bu, köhnə sovetdən qalma bir şeydir. Orada adı bir dənə iş görəndə, tozla dalanda belə atır öz-özünə söndürdü. Buranın ışığı, buranın ışığı, bu ayaqlarının ışığı buradan ayrı qoydu. Eləm ki, ayrı bir də, ayrıdır. O tez-tez söndürdü. Ola bilsin ki, mən qapını lokmus eləyəndə o ışıq söndürdü. Mən yəni əlimi atıb söndürməmişəm. Mən qapını çıxdım. Qapında sıxlıqda iki nəsə rastlaşdınız, yəni necə? Bəli, burdan bir dənə o rus qadın var. Mən artıq orada olanda qapını açdı. Nəsə bu rus qadın, bəlkə şunu içiniz, dedi. Mən cə oradayım. Qapını barbaz getdiniz? Yox, ya, əlimlə belə getdiniz. Tələdiniz, bəli. Ondan sonra neynədiniz? Hansı tərəfə qaçdı? Maşın harada yanmışdı? Çıxacaqdı, yolun o bizi kəsməzdi. Sonra yanacaq doldurma məntəqəsinə, oradan da evə gediblər. Törətdiyi hadisə barədə heç kimə heç nə danışmayıb. Növbəti gün arvadı və uşaqları ilə birlikdə Mehdiabad qəsəbəsində yerləşən evinə gedib. Bundan sonra Şahin onunla əlaqə saxlayıb, qəsəbədə nəsə olub, polislər Nexia markalı maşın axtarırlar deyib. 2-3 saatdan sonra Şahin ailəsi ilə onlara gəlib. Ondan ötən gün getdiyi binada hansı mərtəbəyə çıxdığını soruşub. O isə yeznəsinə, biz ora axşam getmişik, hadisə isə səhər olub, narahat olma söyləyib. Ona qədər artıq qardaşı Əflatundan Xuraman Həsənovanın evinin yanmasını eşidib.
Həmin gün Qaradağ rayon polis idarəsinin əməkdaşları tərəfindən evdə saxlanılıb. İdarədə nə isə gizlətməyin mənasının olmamasını başa düşərək törətdiyi cinayəti etiraf edib. Zərər çəkmiş şəxsin hüquqi varisi Nüşabə Novruzova ifadəsində göstərib ki, mərhum Quraman Həsanova onun anası olub. Onlar təxminən 3 il olar ki, Orxan Novruzovu tanıyıblar. Ailəvi evlərinə gediş-gəlişi olub. Orxanın uşaqları anasının sinifində oxuyublar. 2022-ci il mayın 18-də atası ilə anası Türkiyəyə onun toyuna gəliblər. Bir həftədən sonra Bakıya qayıdıblar. Mayın 25-i saat 20 radələrində WhatsApp mobil tətbiqi ilə anası ilə danışıb. Ayın 26-sında səhər qardaşı zəng edərək anasının öldürüldüyünü xəbər verib. Bununla əlaqədar növbəti gün Bakıya gəlib. Öyrənib ki, anasını Orxan Novruzov qətlə yetirib. Zərər çəkmiş Murad Muradov ifadəsində göstərib ki, Yunis Mirzəyev küçəsi ev 4 mənzil 12-də valideynləri ilə birlikdə yaşayır. Qonşusu Xuraman Həsanova Lökbatan qəsəbəsində yerləşən 139 nömrəli orta məktəbdə müəllimə işləyib. Xuraman müəllimə səmimi və mehriban insan olub. Mayın 26-sında binada yaşayan qonşulardan biri anasına zəng edərək Xuraman Həsanovanın evinin yandığını xəbər verib. Saat 10 radələrində yaşadığı ünvana çatanda artıq yanğın söndürülüb. Öz mənzillərinə ciddi zərər dəydiyini görüb. Daha sonra qonşusunun Orxan adlı tanışı tərəfindən öldürüldüyünü və evinin yandırıldığını bilib. Şahid qismində dindirilmiş Şahin Allahverdiyev bildirib ki, qaynı Orxan Novruzovun Xuraman müəllimə ilə ailəvi yaxın münasibətdə olmasını, birlikdə istirahətə getmələrini bilib. Mayın 25-i səhər saat 4 radələrində hava limanında Rusiyadan qayıdan Orxanı, arvadı Nisəni və uşaqlarını qarşılayıb, özünün Lökbatan qəsəbəsində yaşadığı evə gətirib. Həmin gün axşam Orxan onu qəsəbədə bir ünvana aparmasını xahiş edib. Birlikdə Qaradağ rayon hərbi komissarlığından yuxarıda yerləşən 5 mərtəbəli binanın həyətinə daxil olublar. Səhərsi gün Orxanı və ailəsini Mehdiabada aparıb. Günorta 10-cu bölmənin əməkdaşı ona zəng edərək maşının markasını və rəngini soruşub. Sonra onu bölməyə dəvət edib. Şahidin sözlərinə görə Orxan ona həmin binaya kimin evinə getməsi və orada nə baş verməsi barədə məlumat verməyib. Məhkəmə iclasında Orxan Novruzov ittiham üzrə özünü təqsirli bilməyərək ifadəsində göstərib ki, Xuraman Həsanova onun uşaqlarının müəlliməsi olub. Hadisə baş verən gün onun evinə gedib, amma sonra sağollaşaraq çıxıb. Mehdiabad qəsəbəsində evdə olanda onu polis bölməsinə çağırıblar. Orada döyülüb, təzyiq altında protokolları imzalayıb. Buna görə də istintaq zamanı verdiyi ifadəsini təsdiq etmir. İfadələri arasında ziddiyyətlər olduğuna görə məhkəmədə təqsirləndirilən şəxsin ibtidai istintaqda verdiyi ifadəsi elan olunub. Zərər çəkmiş şəxsin hüquqi varisi təqsirləndirilən şəxsə ağır cəza verilməsini xahiş edib. Orxan Novruzov məhkəmə iclaslarında zərər çəkmişə məxsus qızıl əşyaları götürmədiyini və yaşayış sahəsini yandırmadığını bildirib. Humanist qərar verməyinizi xahiş edirəm və humanist qərar verəcəksiniz. Yadınıza salın ki, tək mənim tarixim deyil, bir ailənin və iki az yaşının tarixini düşünüb verəcəksiniz. Məhkəmə qənaətinə gəlib ki, təqsirləndirilən şəxsin verdiyi ifadələr müdafiə xarakterlidir. Məhkəmə nəticəyə gəlib ki, Orxan Novruzovun Cinayət Məcəlləsinin 120.2.2-ci xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə, 177.2.4-cü oğurluq xeyli miqdarda ziyan vurmaqla törədildikdə və 186.2.2-ci əmlakı qəsdən məhv etmə ağır nəticə səbəb olduqda maddələri ilə nəzərdə tutulmuş cinayət əməllərini törətməsi tam sübuta yetirilib. Novruzova qanunla müəyyən edilmiş qaydada azadlıqdan məhrum etmə növündə cəza təyin edilməlidir.
2023-cü il oktyabrın 25-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə Orxan Novruzov 18 il müddətinə azadlıqdan məhrum olunub. 2023-cü il iyulun 9-u gecə saat 3-də 1993-cü il təvəllüdlü Pərvin Yusifli 24-cü polis şöbəsinə gələrək atasını öldürdüyünü bildirib. Məlumat əsasında polis əməkdaşları 1968-ci il təvəllüdlü Rəsul Yusifovun meydini yaşadığı evdə aşkar ediblər. Araşdırma zamanı məlum olub ki, yaranmış ailə münaqişəsi zamanı Pərvin mətbəx bıçağı ilə atasına 8 dəfə zərbə indirib. 2023-cü il iyulun 9-una keçən gecə 24-cü polis şöbəsinə gələn 1993-cü il təvəllüdlü Pərvin Yusifli yaşadığı evdə atasını öldürməsi haqda məlumat verib. Baxış keçirilməsi protokoluna əsasən, hadisə Rüstəm Rüstəmov küçəsi ev 80, mənzil 85-də baş verib. Otaqda döşəmə üzərində uzanmış vəziyyətdə 1968-ci il təvəllüdlü Rəsul Yusifovun meydi aşkar edilib. Hadisə yerindən bıçaq və qan ləkələrindən nümunələr götürülüb. Nizami rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Rəsul Yusifovun ölümünə sağ ağciyərin zədələnməsi nəticəsində baş vermiş kəskin qan itirmə səbəb olub. İstintaqla müəyyən edilib ki, iyulun 9-u gecə saat 2 radələrində Rəsul Yusifov eyvanda siqaret çəkdiyinə görə oğlu Elvin Yusifliyə irad bildirərək üzünə 2 dəfə sillə vurub. Epilepsiya xəstəliyindən əziyyət çəkən qardaşına qarşı etdiyi zorakılıq hərəkətlərinə görə Pərvin Yusifli atasından qisas almaq qərarına gəlib. Saat 3 radələrində mətbəxtdən məişət təyinatlı bıçağı götürərək atasının yataq otağına daxil olub. Çarpayda yarı uzanıqlı, ayıq vəziyyətdə olan Rəsul Yusifovun üzərinə gedib onunla əlbəyaxı olub. Sağ əlində saxladığı bıçaqla üzünə, sinəsinə və bədəninin digər nahiyələrinə çoxsaylı zərbələr vuraraq zərər çəkmişi qəsdən həyatdan məhrum edib. İfadəsinin yerində yoxlanılması zamanı Pərvin Yusifli atasının yatdığı otağa girib hansı qaydada bıçaq zərbələri vurduğunu, mənzildən çıxıb kəsici aləti pilləkənlərə atdığını və sonra şöbəyə getdiyini ardıcıl qaydada göstərib. Məhkəmə iclasında Pərvin Yusifli bildirib ki, iyulun 9-una keçən gecə atası otağa girəndə qardaşı Elvinin eyvanda siqaret çəkdiyini görüb. Elvin içəri daxil olanda atası bununla bağlı irad bildirib ona 2 dəfə sillə vurub. Atası Elvini zorla evdən bloka çıxarmaq istədikdə o araya girərək ondan sakitləşməsini xahiş edib. Sonra atası öz otağına gedib. O Elvinlə oturub digər otaqda televizora baxanda qardaşı başında ağrılar olduğunu deyib. Yatmağa keçsələr də atasının hərəkətindən əsəbləşib və yata bilməyib. Yerindən qalxıb mətbəxə keçib, bıçağı götürərək atasının yatdığı otağa girib. Otağın işığını yandıranda atası oyanıb, nəyə görə gəldiyini soruşub. O, heç nə söyləmədən üstünə gedib, atasının bədəninə kör təbii şəkildə zərbələr vurmağa başlayıb. Hadisədən sonra evdən çıxıb, şöbəyə gedib. Zərər çəkmiş şəxsin hüquqi varisi Səlbinaz Yusifova ifadəsində göstərib ki, hadisə günü evdə olmayıb. İşdən gələndən sonra qonşusunun evinə keçib. Qonşusu tək və yaşlı qadın olduğu üçün adətən gecələr onun yanında qalıb. Bundan 15-20 dəqiqə sonra öz mənzillərindən səs-küy eşidib. İçəri daxil olanda bilib ki, oğlu Elvin siqaret çəkdiyinə görə yoldaşı ona sillə vurub. Digər oğlu Pərvin də buna dözə bilməyib, atasını bıçaqlayıb. Səlbinaz Yusifova əlavə edib ki, Pərvinə söz demək mümkün olmayıb. Əsəbi uşaqdır. Bir söz deyən kimi qapını çırpıb, evdən çıxıb. Yoldaşı da çox əsəbi insan olub, uşaqları döyüb.
dərslərini oxumadıqlarını biləndə onları bloka çıxarıb, qapını bağlayıb və evə buraxmayıb. Şahid qismində dindirilmiş Toğrul Cəfərov bildirib ki, iyulun 9-na keçən gecə qonşusu Elvin Yusifli onun qapısını döyərək kömək istəyib. Elvinin əlləri qana bulaşıb, yaxın qonşu olduqlarından mənzillərinə girib, sağ tərəfdəki otaqda Səlbinaz xanımın yoldaşı Rəsulu qucaqladığını, onun gözlərinin açıq olduğunu və sinəsindən qan axdığını görüb. Ona ilkin tibbi yardım göstərməyə çalışıb, mobil telefonu ilə təcili tibbi yardıma, sonra isə polisə zəng edib. Nə baş verdiyini soruşanda Səlbinaz oğlu Elvinin siqaret çəkməsində ilə əlaqədar evdə mübahisə yarandığını deyib, həmin gün Pərvini ümumiyyətlə görməyib. Şahid qismində dindirilmiş Şakir Tarverdiyev bildirib ki, 6 saylı təcili tibbi yardım stansiyasında həkim vəzifəsində işləyir. İyulun 9-na keçən gecə saat 3 radələrində növbədə olanda qaynar xəttdən Rüstəm Rüstəmov küçəsi ev 80, mənzil 85-də bıçaqlanma baş verməsi barədə məlumat daxil olub. Çağırışla əlaqədar tibb bacısı ilə birlikdə ünvana çatanda içərdə arxası üstə uzanmış yaşlı kişini görüb. Rəsul Yusifovun yuxu arteriyasını, ürək döyüntüsünü və göz bəbəklərini yoxlayıb. Sonra onun ölümü ilə əlaqədar arayış tərtib edib. Son sözündə Pərvin Yusifli bir daha özünü təqsirli hesab etdiyini və əməlindən peşman olduğunu bildirib. Zərər çəkmiş şəxsin hüquqi varisi məhkəməyə ərizə təqdim edərək oğlundan şikayəti olmadığını göstərib. Məhkəmə Pərvin Yusiflinin cinayət əməlini zərər çəkmiş şəxsin qanunsuz hərəkətlərinin təsiri altında törətməsini, könüllü polisə təslim olmasını, zərər çəkmiş şəxsin varisi ilə barışmasını, əməlindən peşman olmasını, cəzasını yüngülləşdirən hallar kimi nəzərə alıb. Məhkəmə nəticəyə gəlib ki, Pərvin Yusiflinin əməlində Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsində nəzərdə tutulmuş cinayətin əlamətləri var. Odur ki, o, həmin maddənin sanksiyası həddində təqsirli bilinməli və cəzalandırılmalıdır. 2024-cü il martın 14-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Pərvin Yusifli cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 9 il müddətinə azadlıqdan məhrum olunub.